İş xanımı idim. Tikinti ilə bağlı işlərlə məşğul olurdum. Beynəlxalq iqtisadi mühəndislər fakültəsini bitirmişəm. Mən peşəkar iqtisadçıyam. Bu sözləri Vicdan haqqı serialında canlandırdığı Larisa obrazı ilə yaddaşlarda həkk olunan Gəncə Dövlət Akademik Teatrının aktrisası Cimna Sultanova ATV-də yayımlanan Üçümüz axşam şousunda qonaq olarkən deyib. Proqramın aparıcısı İlzan Rəsulovun Cimnaz Sultanovaya ünvanladığı "Binadır dikirdiniz?" sualına aktrisa Yar Zarafat yar ciddi cavabı ilə tamaşaçıların üzünü güldürüb. "Binadır dikirdim, ev yığırdım, kimsə tikir. Cimnaz isə yıxır." Kiminsə evini yığmaq lazımdırsa müraciət edə bilər. Müsahibələrinin birində söylədiyi, "Kiçiklər məndən qorxurlar." fikri ilə bağlı suala isə cazibədar aktrisa belə cavab verib, "Deməzdim ki, qorxurlar. Kiçiklər daha çox məndən çəkinirlər. Sadəcə mən rusdilli olduğumdan dillərimi düzgün başa sala bilməmişəm." Proqramın gedişatında Timna Sultanova qonşularından Yerlə göy qədər razı olduğunu da dilə gətirib. Çox gözəl qonşularım var. Bir problemim olanda bütün qonşularım köməyimə gəlirlər. Qonşularıma efir vasitəsi ilə minnətdarlığımı bildirirəm.